Vətən qəhrəmanları ilə vətən olur, qəhrəmanları ilə bütövləşir. Vətənimizin bütövləşməsi üçün canını qurban verən minlərlə qəhrəman oğlumuzdan biri də Leytinant Məhəmməd Zeynalovdur. Şəhidimizin həyat yoluna Yaqub Mehdioğlu ilə birlikdə nəzər salacağıq. Onun uşaqlıqdan böyük arzuları var idi. Elə məktəbli olanda da bu arzulardan danışar və qürrələnərdi. Zabit olmaq istəyirdi. İllər keçdi. O zabit olaraq arzusunun arxasınca getdi. Məhəmməd Zeynalov Bəxtiyar oğlu 1997-ci il fevralın 23-də Neftçalar ayını Banka qəsəbəsində dünyaya göz açıb. Orta məktəbi əla qiymətlərlə bitirib. Üç bacının bir qardaşı olan Məhəmmədin hərbçi olmasına ailə üzvləri razı olmasalar da ali hərbi məktəbə qəbul olur. Məhəmməd savadına, intellektinə, mübarizliyinə və sadəliyinə görə hər kəsdən fərqlənirdi. Darıxırdı ki, deyirdi ki, mama, gör nə qədər torpaqlarımız qalıb işğal altında, görəsən nə vaxt müharibə başlayacaq, biz gedəcək müharibəyə, o torpaqlarımızı geri alacaq. Sentyabr ayının 27-sində döyüşlər başlayan zaman Azərbaycan ordusunun gənc leytinantı Məhəmməd bir çox qəhrəman oğullar kimi vətənin müdafiəsinə qalxdı. Tağım komandiri kimi döyüşlərə qatıldı. Düşmənin yüzlərlə canlı hədəfini, zirehli texnikasını məhv etdi. Öz əskərlərini döyüşə ruhlandıran komandir Çaylı, Dalış, Suqovşan, Füzuli döyüşlərində düşmənə qarşı cəsarətlə vuruşurdular. Ağır döyüşlərin birində əlində avtomat olmasına baxmayaraq tuşlayıcı silahlardan birinin arxasına keçir və düşmənə amansız zərbələr indirir. Xeyli itki verən düşmən daha da hiddətlənir və Məhəmmədin olduğu ərazini hədəfə alır. İgid Eloğlumuz Füzulidə gedən döyüşlərdə qəhrəmancasına şəhid olur. Mən bilirdim ki, bizim hamımızın vətən qarşısında borcumuz var. Biz hər günümüzə görə vətənə borcluyuq. Sadəcə yenə narahat idim qardaşıma görə. Dedim ki, Məhəmməd, nə olar, biraz da özü çalış ki, qoruyasan da. Çox əsəbləşdi, çox hissləndi mənə. Sən, dedi, nə danışırsan? Əgər biz özümüzü qorusuq, onda sabah düşmən sizin yanınızda olar, dedi. Yəni, mən çox çalışdım ki, onu biraz fikrindən döndərim. Heç olmaya az da olsa özün qorumağa çalışsın, özün düşünsün. O heç cür özün düşünmürdü, yəni, onun üçün vətən birinci idi. Neftçalanın Bankya qəsəbəsi 1990-cı ilin qanlı yanvar ayında şəhid verən ünvandır. Bu şəhid Əbülfəz Cəfərovdur. Məhəmməd elə uşaq yaşlarından mən Əbülfəzin qisasını alacağam, mən də Əbülfəz olacağam deyirdi. Mən bir tərəfdən kədərlənirəm, ancaq bir tərəfdən qürur duyuram. Məhəmməd 23 yaşında zabitliyə işliyə andı, şərəflə yerinə yetirdi. Şəhid Məhəmməd Zeynalov 16 oktyabr 2020-ci ildə Neftçalar ayının mərkəzi qəbristanlığında dəfn olunub. Prezident İlham Əliyevin müvafiq sərəncamına əsasən Şəhid Zeynalov Məhəmməd Bəxtiyar oğlu ölümündən sonra vətən uğrunda döyüşdə fərqlənməyə görə, Suqovşanın azad olunmasına görə medalları ilə və 3-cü dərəcəli rəşadət ordeni ilə təltif edilib. Yaqub Mehdioğlu, Vüqar Qalibovlu, Lalə Əliyeva, Space Xəbər, Neftçala.